Mən görürəm ki, proses getmir. Mesaj da vermək istəyirəm ki, bu başa düşsünlər ki, bizim açıqladıqlarımız, bütün bildiklerimiz deyil. Azərbaycan ordusunda general da var ki, zorlamaya məruz qoyulub və təhdid olunub cinayətə sövq olunub. Bəli, Azərbaycan ordusunda belə general da var. Və hətta onun şahidləri də qətlə yetirilib bu hadisəni. Mən dedim, indi zəhmət çəksinlər, araşdırsınlar. Azərbaycan ordusunda generallar var ki, ordunun daxilində Nəcməddin Sadıqov adamları, onları seks videolarından təhdid ediblər. Belə dövlət olmayacaq, qardaşım, belə dövlət olmayacaqdır. Bunlardan təmizləmək lazımdır ölkəni. Dəyərlən vətənlərim, görürsünüzmü, deyir, orduda deyir, çox saylı generallar var ki, seks kasetləri var. O birbaşa generalı zorlayıblar, çəkiblər. Deyiblər ki, get Rusa xidmət eləməlisən, Erməniyə xidmət eləməlisən. Çaşsan nə olacaq? Çaşsan videoların yayınlanacaq.